İmaməlik elamları Əmr Əl-Müminin Əli əleyhissəlam buyurubdu. Bir mənim Allaha və qiyamət gününə inamım bu dərəcədədir ki, Allahla bəndə arasındakı icab götürülərsə inamımda zərrə qədər dəyişiklik olmaz. İki insanlar bu dünyada yatmışdılar. Öldükləri zaman hər şeydən xəbərdar olurlar. Üç insanların öz ata-babalarından zamanilərinə daha artıq oxşarlıqları var. Dörd öz qədrini bilən hər bir kimsəyə ölüm qorxulu deyil. Beş hər bir insanın qiyməti onun etdiyi yaxşılıqlarla ölçülür. Altı özünü tanıyan hər bir şəxs Allahını da tanıyan. Yeddi hər bir adam öz dilinin arxasında gizlənmişdir. Səkkiz dili şirin olan kimsənin qardaşları çox olar. Doqquz yaxşılıqla azad adamları da qul etmək olar. On paxılın malına bir hadisə üz verməsi və ya bərəsəyə yetişməyə tapac olmasını müjdə ver. 11 danışanın özünə yox sözünə daha çox diqqət et. 12 bəla vaxtı qorxuya düşmək məhnəti artırır və insanı savabdan məhrum edir. 13 zülümlə qələbə əldə etmək olmaz. 14 təkəbbürlü adamı heç kəs tərif etməz. 15 simicliklə ehsan bir yerə sığmaz. Yəni paxıl kimsə ehsan edə bilməz. 16 bədənin sağlamlığı çox yeməklə deyil. 17 əxlaqsız adamın şərəfi olmaz. 18 tamahkar adam haramdan əl çəkməz. 19 paxıl adamın rahatlığı olmaz. 20 yalan olan yerdə məhəbbət olmaz. 21 intiqam almaqla ağalıb tutmaz. Yəni böyük kimsə müqəssir adamın təqsirini əfv edər. 22 qaşqabaqlı pis niyyətli olmaqla ziyarət olmaz. Yəni elə ziyarətin faydası yoxdur. 23 məsləhət etməyən kimsə mətləbinə nail olmaz. 24 yalancı şəxsin rəhm və mürbəti olmaz. 25 pərhizkarlıqdan yaxşı ləyaqət ola bilməz. 26 İslamdan böyük şərəf yoxdur. 27 pərhizkarlıqdan yaxşı pənahkar yoxdur. 28 tövbədən artıq şəfaidici yoxdur. 29 salamatlıq ən gözəl geyimdir. 30 nadanlıqdan betər dərd yoxdur. 31 ağıl nazlığından betər xəstəlik olmaz. 32 dilinə nəyi öyrətsən, sənə o şeyi qaytarar. 33 insan bilmədiyi şeyin düşmənidir. 34 Allah rəhmət etsin o kimsəyə ki, öz qədrini bilib həddini aşmaz. 35 üzrü təkrar etmək günahı təzələməkdir. 36 insanlar arasında bir kəsə nəsihət etmək onun üçün danlaqdır. 37 ağlı kamil olan kimsə az danışar. 38 şəfaət edən kimsə ehtiyac sahibinin qanadıdır. 39 ayrılıq insan üçün zillət və xarlıqdır. 40 nadan adamın xoşbəxtliyi zibillikdə olan bağ-bağça kimidir. 41 səbirsizliyin məşəqqəti səbr etməyin məşəqqətindən də artıqdır. 42 insan o vaxt azad olur ki, öz vədəsinə vəfa edir. 43 məkir və hiləsi gizlin olan şəxs ən böyük düşməndir. 44 lazım olmayan şeyi tələb edən şəxs lazım olan şeyi də əldə edə bilmir. 45 qibətə qulaq asan kimsə qibət edənlərdən biridir. 46 tamahkar adam yaramaz olar. 47 xalqdan ümidini kəsib Allaha ümidvar olan kimsə rahat olar. 48 həris olan kimsə namid olar. 49 çox zarafat edən şəxs nifrət qazanar və ya hörmətsiz olar. 50 şəhvət qulu olan kəs satılan quldan da alçaq olar. 51 günahkar adama şəfaət etməyə qalib olan şəxsin qələbə çalmağı kifayət edir. 52 çox adam özünün zərərini olan şeyə can atar. 53 ümidsizlik azadlıqdır, xahiş etmək isə qul olmaqdır. 54 ağıllı insanın zənni də gerçək olar. 55 baxan ibrət götürər, yəni hər kimsə ki, ruzigarın işlərinə ibrət gözü ilə nəzər edir, özü üçün nəsihət qəbul edər. 56 ədabət qəlb üçün böyük yükdür, yəni düşmənçilik ürəyi bütün işlərdən geri qoyar. 57 qəlbi çətin işlərə məcbur etsən, kor olar. 58 ədəb ağlın surətidir, yəni ədəbi olan kimsənin ağlı olar. 59 tamahkar adamın həyası olmaz. 60 paxıl kimsə günahsız adama da qeyzli olur. 61 xoşbəxt o kimsədir ki, özündən başqalarının da nəsihətinə qulaq asar. 62 şər adamda pis eyiblər cəm olur. 63 çox razılığa gəlməyin və çox ədavətin axırı ayrılıqdır. 64 özünə çox ümid olan kimsə istəyini yetməz. 65 zülm edən şəxs özünün məhvə doğru aparar. 66 hər bir udum suda bir əzab və bir loqma təamda bir qüssə var. 67 Allahın təqdiri yerinə yetən vaxtda bəndənin tədbiri itir. 68 Allahın qəzabı qədəri gələn zaman ehtiyat eləmək fayda verməz. 69 ehsan etmək pis niyyəti adamların dilini kəsər. 70 şərafət elm və ədəblədə əsnəcəbətlə deyil. 71 əsnəcəbətin və şərafətin ən yaxşısı xoşxasiyyət olmaqdır. 72 ən böyük əsnəcəbət ədəbli olmaqdır. 73 ehtiyacın betər axmaqlıqdır. Yəni axmaqlıqdan betər ehtiyac olmaz. 74 qorxunun və nifrətin daha artığı xudpəsənd olmaqdır. Şəxs nə qədər təkəbbürlü olursa, başqa adamlar ona o qədər nifrət edir. 75 ən böyük dövlət ağıldır. Yəni ağıllı kimsə həqiqətdə möhtac deyil, bəlkə də artıq dövlətlidir. 76 neməti tələf edən şeylərdən çəkin. Ona görə ki, tələf olan nemətin qayıtması müşküldür. 77 tamah olan başda ağıl olmaz. 78 Allaha üz çevirən adamın dövləti olar. Allahdan üz döndərən adam həlak olar. 79 fağır olduğunuz vaxt sədəqə verib Allah ilə müamilə ediniz.
80 hər bir kimsənin tərbiyə üsulu yumuşaq olsa, onun övlad və törəmələri tərbiyəsiz olar. 81 ağıllı kimsənin dili ürəyinin dalında olar. Yəni, ağıllı adam qabaqcadan sözünün yaxşı və pisini fikirləşib sonra danışar. 82 axmaq kimsənin qəlbi dilinin dalında olur. Yəni, axmaq adam qabaqcadan danışıb sonra fikirləşir. 83 hər kəs ki, öz iradəsini cilovlaya bilməsə, əcəl onu öz tərəfinə çəkər. 84 ilk nemətsizləri yetişdiyi zaman axırını şükürsüzlüklə qaçırtmayır. 85 öz nəfsini xar və zəll edən hər bir kimsə tamaha özünə adət etdi. 86 öz ehtiyacını xalqa bildirən hər bir kimsə öz zillətinə razı olar. 87 xar etdi o kimsənin nəfsi ki, dilinə malik olmayıb dilini özünə əmir və hakim etdi. 88 simiclik insana ardır. Qorxu isə nöqsandır. 89 ehtiyac bacarıqlı adamı da öz əqidəsindən döndərər və heç kəs onun sözlərinə inanmaz. 90 malı az olan kimsə öz vilayətində qəribdir, heç kəs onu tanımaz. 91 gözəl davranışlar insanı həmişə təzə zinətlərdir. 92 ürəyə açıqlıq və üzü güllər olmaq məhəbbətin toyudur ki, insanları onunla ovlamaq olar. 93 hər bir kimsə ki, özündən razı ola, onun düşməni çox olar. Çünki təkəbbürlü həmişə başqalarının nəzərindən zəlil olar. 94 hər kəsin ki, dünya üzünə gülüb onu xoşbəxt edərsə başqalarının da yaxşı sifətlərini ona bağışlar və bir kəsdən üz döndərərsə onu idbar edib onun yaxşı sifətlərini də əlindən alar. 95 İnsanlarla yaxşı davranın ki, bir vaxt dünyadan köç etsəniz, yaxşı sifətlərinizi yada salıb sizin üçün ağlasınlar, qalsanız sizin tərəfdarınız olub sizə əşbət etsinlər. 96 ey oğul, axmaqlarla yoldaşlıq etməkdən çəkin, çünki axmaq sənə yaxşılıq etmək istəsə də sənə ondan ancaq zərər yetişər. 97 paxıl adamla dostluq etməkdən uzaq ol, çünki paxıl şəxs möhtac olduğun şeyi səndən əsirgəyər. 98 günahkar kimsə ilə yoldaş olmaqdan uzaq ol, çünki o şəxs səni ucuz olan qiymətə satar. 99 yalancı kimsə ilə dost olmaqdan uzaq ol. Ona görə ki, yalancının məsəli sərab misalındandır. Öz yalan sözü ilə uzaq şeyləri sənə yaxın və yaxın şeyləri uzaq göstərər. 100 kişinin qədər və hörməti öz səy və çalışqanlığına görədir.